Türkiyədə növbəti prezident seçkiləri 2023-cü ilin iyununda keçiriləcək. Oxu24.com Türkiyə mətbuatına istinadla xəbər verir ki, bunu Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan sədri olduğu Ədalət və İnkişaf Partiyasının parlament fraksiyasının toplantısında bildirib. O, prezident seçkilərinin 6 aydan sonra keçiriləcəyi ilə bağlı məlumatları təqzib edib. Türkiyədə seçkilər 2023-cü ilin iyununda keçiriləcək. Pensiyalarının ödənişi zamanı pensiyaların artımlarla birlikdə ödənilməsi nəzərdə tutulur. Milli AS reporta istinadən xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən bildirilib. Qeyd olunub ki, hər il olduğu kimi əmək pensiyalarının indeksləşdirilməsi ilə bağlı Azərbaycan Respublikası Prezidentinin ayrıca sərəncamının imzalanacağı gözlənilir. Belə ki, həmin sərəncamlar Dövlət Statistika Komitəsinin ölkə üzrə orta aylıq nominal əmək haqqının artım göstəricisi barədə təqdim edəcəyi məlumat əsasında əmək pensiyalarının cari il həmin qədər artırılması həyata keçiriləcək. Məlumat üçün bildirək ki, indeksləşdirmə fən illərdən fərqli olaraq yeni mexanizmlə həyata keçiriləcək.